Tamam, hemen sana sözü təqdim edin. Sevinç, adım Sevinçdir. Bura, yəni ev şirniyyatları gətirmişəm. Gəlin göstərəm bu çox gözəl, acaqlı şey etməyəli. Çox dadlı göstərəm. Buyurun. Özü kimi yəni dadları da yəni çox dadlıdır. Belə görünüşü, tək görünüşü deyil, özləri də çox dadlıdır. Ona görə ki, ev şirniyyatlarıdır. Belə piroşkilərdir, hot-dogdur, pirog. Mən görəm burada çox incəsənət tərəfindən də iş görülüb. Var nəsə ornamenti var, belə bir şeylər. Hə, düzdür. Bu, yəni mənim elədiyim işlərin bir kiçik bir hissəsidir. Mən yəni şirniyyatla məşğul oluram. Böyük, yəni toy məclislərlə nişanlara, tortlar. Cürbəcür şərq şirniyyatları hazırlayıram. Bu bir kiçik bir hissəsidir. Elədiyim işlərim. Çox sağ olun, çox sağ olun. Siz də sağ olun.